Bakı Ekspo Mərkəzində Azərbaycan Beynəlxalq Daşınmaz Əmlak və İnvestisiya Sərgisi keçirilir. Azərbaycan Prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyeva sərgi ilə tanış olublar. Əmlak məsələləri Dövlət Komitəsi, Elan Ekspo və Atılım Fuarçılıq Şirkətinin təşkilatçılığı ilə keçirilən Beynəlxalq Daşınmaz Əmlak və İnvestisiya Sərgisində Azərbaycanla yanaşı Türkiyə, Birləşmiş Ərəb Əmirlikləri, Gürcüstan, Kipr, Ukrayna, İspaniya, Rusiya, Portuqaliya, Macaristan və Lüksemburqdan 100-ə yaxın brend tikinti və inşaat layihələri nümayiş olunur. Əmlak məsələləri Dövlət Komitəsinin sədri Kərəm Həsənov dövlət başçısına komitənin stendi və Əmlak məsələləri Dövlət Komitəsinin məhsulu olan ünvan reyestri informasiya sisteminin məlumatları əsasında hazırlanmış ilk milli naviqasiya sistemi AZNAV barədə məlumat verib. Naviqasiya sistemi iki komponentdən, naviqasiya proqramı və naviqasiya xəritəsindən ibarətdir. Həm onlayn, həm də offline rejimdə işləmək imkanlarına malik olan sistem Android, iOS, Windows C əməliyyat sistemində olan bütün növ mobil cihazlarda, eyni zamanda telefon və planşetlərdə çalışır. Naviqasiya sistemi Azərbaycan dili ilə yanaşı ingilis, rus, alman, ərəb, türk, fransız, italyan və digər xarici dilləri də dəstəkləməklə çox funksiyalı imkanlara malikdir. Dövlət başçısı Onur Park Life layihəsi ilə də tanış olub, Bakı Ağşəhər pavilyonuna baxıb. Bu, Bakı Ağşəhər layihəsinin 2011-ci ildə Oil and Gas sərgisindən sonra Azərbaycanda iştirak etdiyi ikinci sərgidir. Ağşəhərin 10 rayonundan 8-i tamamilə təmizlənərək sərgi təsərrüfatında istifadə üçün yararlı vəziyyətə gətirilib. 5 il ərzində buradan 700 min kubmetr çirkli torpaq daşınaraq ərazi tamamilə təmizlənib. Fransız məhəlləsi adı ilə tanınmış Yaşıl Ada rayonu ilk sakinlərini qəbul etməyə hazırlaşır. Yaşıl Adada layihə Yerləşdirilmiş Paris evlərinin tikintisi, habelə yol və kommunikasiya infrastrukturlarının inşası başa çatmaq üzrədir. Rayonun ekskluziv yaşayış kompleksi sayılan Knights Bridge Residence-in tikintisinə də start verilib. 5 yaşayış binası, biznes mərkəzi və məktəbdən ibarət kompleksdə yaşıl zonalarda nəzərdə tutulub. Bu, son illərdə Bakı şəhər salma ilə bağlı həyata keçirilən ən mühüm və geniş miqyaslı layihədir. Layihənin reallaşması nəticəsində dünyanın ən gözəl şəhərlərindən biri olan Bakının siması daha da müasirləşəcək. Azərbaycanın daşınmaz əmlak sektorunun nəhənglərindən olan Yeni Həyat Şirkətlər qrupu da sərgidə uğurla təmsil olunur. 2002-ci ildə yaradılan öz ideyalar və novatorluğu ilə fərqlənən Yeni Həyat Azərbaycanın tikinti bazarında ən qabaqcıl şirkətlərdəndir. Şirkət Avropanın bir çox qurumları ilə əməkdaşlıq etməklə ən müasir texnologiyaların tətbiqində zəngin təcrübə qazanıb. Dövlət başçısı burada Azinko Holding MMC şirkətinin stendi ilə də tanış olub. Prezident İlham Əliyev 2006-cı ildən fəaliyyətə başlayan şirkət tərəfindən Bakıda inşa olunan 50 mərtəbəli iş mərkəzi barədə məlumat verilib. Bildirilib ki, binanın inşasına 2013-cü ildə başlanılıb. Hazırda 49-cu mərtəbənin inşası davam edir. Binanın gələn il istifadəyə verilməsi nəzərdə tutulur. Regionda nümunəvi şəhər salma layihəsi olan AF Park yaşayış kompleksi də sərgidə yeni layihələrini təqdim edir. Şirkətin layihələri əsasən regionlarda inşa edilir və iki layihə Xırdalan şəhərində reallaşdırılıb. Bu layihələrin bölgələrdə icra olunması ümumilikdə regionların sosial-iqtisadi inkişafına töhfələr verir. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva 330 hektarlıq ərazini əhatə edən Dreamland, yəni Xəyal Adası yaşayış kompleksinin stendi ilə də tanış olub. Noyabrın 24-nə də davam edəcək bu mühüm sərgi həm yerli, həm də beynəlxalq müstəvidə daşınmaz əmlak sektoruna aid nüfuzlu şirkətləri, brend layihələri potensial əmlak investorlarını Azərbaycanda vahid platformada toplayıb.